Paytaxtda bıçaqlanma hadisəsi baş verib. Hadisə Sabunçu rayonunun Ramana qəsəbəsində qeydə alınıb. Məlumata görə 24 yaşlı Qasımzadə Dəmirxan Tofiqoğlu müxtəlif dərəcəli bıçaq xəsarətləri alıb, yaralı ağır vəziyyətdə Sabunçu tibb mərkəzinə çatdırılıb. Yaralının son vəziyyətlə bağlı bizə məlumatı həkim verəcək. Buyurun, zəhmət olmasa özünüzü təqdim edin. Sabunçu tibb mərkəzi əməliyyatxana bölmə müdiri Məmmədov Vasif 1 avqust 2024-cü il tarixində saat 9 radələrində 2000-ci il təvəllüdlü kişi cinsli şəxs xəstəxanamıza qarın və boyun nahiyəsinin çox sayılı dərəcəli kəsici alət yaralanmaları diaqnozu ilə daxil olmuşdur. Xəstə cərrahi əməliyyata alınmışdır. Zəruri cərrahi müdaxilələr sonrasında xəstə hal-hazırda cərrahiyyə şöbəsində yatmaqdadır. Vəziyyəti ağır stabil olaraq dəyərləndirilməkdədir.